kanalıma ve mətbəximə hoş geldiniz. Bugün mən sizlerle Türk mətbəximdən güzel bir şirniyyat hazırlayacağım. Sultan sarma. Çok güzel, çok yumuşak, əsli yay şirniyyatıdır. Bunun için mən ilk öncə belə bir qabı kereyağı ile yağlamışam. İndi isə üzərinə bir istekan kakos səpəcəm. Qaba tökəndən sonra bu cür bu qalınlıqda olur və bunu qoyuruq bir kənara. Daha sonra 1 litr süt götürmüşəm mən qazanda. 1 stəkan şəkər tozu tökürüm üzərinə. 1 stəkan un əlavə edirəm. 2 xörək qaşığı kakao əlavə edirəm. Bir ədəd vanil əlavə edirəm və qazın üzərində qarışdıraraq pişirirəm. Əziz xanımlarımız, mühallebimiz bu cürdür, yəni qatılığı bu cür olmalıdır, kek xəmiri qatılığında. Əziz xanımlarımız, mən hazırladığım bu mühallebini kakos səpliyi bu qabın içərisinə tökəcəm. İndi isə hazırladığım bu qabı bir kənara qoyacağım, soysun. Əziz xanımlarımız, daha sonra mən bir istəkan süt götürürəm, soyuq süt. Bir ədəd krem şanti əlavə edib. Əziz xanımlarımız, krem şantimiz hazırdır. İndi isə mən bu krem şantini hazırladım. Bu mühallebimin üzərinə tökəcəm. Onu da qeyd edim ki, mühallebimiz soymalıdır, çox isti olmamalıdır. Yəni isti olsa krem şantimiz əriyə bilər. Xanımlarımız, hazırladığım mühallebi ilə krem şantini mən belə kəsirəm ortadan. Kəsib. Daha sonra hər dəfə kəsdikdən sonra bıçağımızın altını təmizləyirəm. Sonra indi bükürük bunu. Əziz xanımlarımız, sultan sarmamız hazırdır. Mən sardım, bu cür alındı. Çox gözəl, çox dadlı, əsl yay şirniyyatıdır. Siz də hazırlaya bilərsiniz. Hazırlayan hər kəsə nuş olsun. Kanalıma abunə olmağı unutmayın. Yeni videolarda görüşərik.